Deməli, ənənəvi bayram videomu çəkirəm. Nişanlı adamlar üçündür bu. Xüsusən nişanlı oğlanlar üçün, qızlar da qulaq asa bilər. Burada vacib məsələlər var. 2-3 dəqiqə çəkəcək. Yəni vaxtınız belə qızıldandırsa keçə bilərsiniz. Əvvəla bu işin dekabrın 31-nə qədər gəlib çıxmağının özü səhvdir. Amma ta indi mart ayına keçirtmə bu işi. Mart ayına keçsə, burada 8 mart, Novruz bayramı, ondan sonra aprelin əvvəllərində Cabo Verde'nin müstəqillik günüdür, sonra Fiji adaları, Laos filan, yəni çox deyil bayram, yay ərzində. Sən söküldün ondan sonra. Özdə benzin də qiyməti qalxdı, gələn aydan da yəqin ətin də qiyməti qalxacaq. Yəni martda bir dənə qurbanlıq aparmaq üçün hardasa bir 8-10 min gərək ipotekaya, kreditə zada girəsən. O da əmələ gələn işlər, yəni çox çətindir. İndi yenə bir təhər bəhanə edirsən ki, dabaq xəstəliyi var, güya qız evini düşünmürsən, aparmamısan da, yəni fikirləşdilər ki, yaşa bu sağ olsun yerinə bizi fikirləşib. Ona görə də mart ayına qədər bu işin başını bağla. Fikirləşsən bu işin var, onda görüm, o da boş söhbətdir ha. Yəni sən neyniyəsən, 3 ay milyonçuza da olsa, mən prob eləmişəm, yoxlamışam, yəni alınmır, 3 ay milyonçu olmaq olmur. Görə də bu söhbəti yəni uzağı fevral ayı həll elə geçsin. Özdə fevral ayı filan nə bilim restoranlar da çox yaxşı işləmir, qiymətlər də ucuz olur. Belə, bir də qız evlərinə bir şey deyim. Bax, bu yenə də naz, qoz, fors, tırs, pırs. Onsuz da görsən, cəmaat canı boğazındadır. Yanvarın axırı, fevralın əvvəli bağladım. Bağlamadım, bir də görəsən təzdən yeni il gəlir. Yenə həmən ikinci kruq, yenə nişanlılıq gedir. Yəni, uzun söhbətdir bu. Bir də görəsənlə bir 15 ildir nişanlısan, ortada nə əyənə var, nə bəyənə. Bir də gedib bahalı restoran zad danışmıyor. Sonra uşaq əskərliyə gedənə qədər sən kredit ödəyəsən. Bir dənə qəşəng qapında bacanda yer var. Bir dənə ləyaqlı palatkanı qur, ya Allah, Allah xeyir versin. Yəni uzatma bu işi. Uzağı yanvarın axırı, fevralın əvvəli məsələni həll elə çıxsın getsin.